Dəyərli dostlar, xoş gördük sizləri. Bugün çox-çox təcili formada mərkəzi küçədə yerləşən kupçalı 120 kvadrat 4 otaqlı evi satışa çıxardıram. Gəlin vaxt itirmədən evlə tanış olaq. Qarşıda bu gördüyünüz əsas giriş qapısı, əsas qapıdan evə daxil olduqda bizi dəhliz qarşılayır. Gəlin davam eləyək soldan bir-bir. Qonaq otağıdır girişdə. Demək, hal-hazırda bu evin yerləşdiyi ərazidə demək olar ki, ikinci bu evə alternativ ev satışda yoxdur. Mətbəx sahəsi ilə də tanış olduq. Demək, hər bir otaq gördüyünüz kimi genişdir, qoşadaşdır, kürsülüdür. Ərazidə qaz, su, işıq, bütün kommunallar daimidir. Mərkəzi kanalizasiya sisteminə qoşulub. İrmiyan var, Əcəmi metrosuna işləyən, marşrut dayanacağına haradasa bir 100 metrdir. Pləkan altında da belə bir boş sahə yaradılıb ki, hər hansısa bir əşyalarınızı yığa bilərsiniz. Demək, birinci mərtəbə ilə tanış olduq. Gəlin, həyəti ilə tanış olub, sonda da ikinci mərtəbə ilə tanış olaq. Belə bir həyəti var, rahatlıqla həyətinə bir avtomobil daxil ola bilir. Dəyərli dostlar, ən əsas yerləşmə yeri Kristal Apşeron, Xəzina, Palasa çox yaxın bir məsafədə yerləşir. Çox səliqəli bir fon görünüşü də var, dəyərli dostlar. Qeyd edim ki, xüsusilə qeyd edim ki, dövlət ipotekası üçün müraciət edib, müsbət cavab alan dostlarımız, bu ev sizin üçün əvəz olunmaz bir təklifdir. Gəlin, hərəkət eləyək ikinci mərtəbəyə. İkinci mərtəbənin pləkənləri çox rahatdır, dəyərli dostlar. 120 kvadrat, 4 otaq, Xırdalan şəhəri, Xəzinə Palası, Kristal Apşerona yaxın. İki mərtəbə evin bugünə ümumi qiyməti 79 min manat. 79 min manat, dəyərli dostlar. Ara sıra videolarda xatırlatma edim ki, real bazar qiymətinə uyğun olmayan, öz mülkünü bazar dəyərindən baha satmağa çalışan, qeyri-ciddi fikirli şəxslər bizimlə əlaqə saxlamasın. Bizlərin onlara heç bir köməyi ola bilməz. Burada da evin yataq otaqlarıdır, ikinci mərtəbədə 3 ədəd yataq otağı və 1 sanitar qovuşaq. Hər iki mərtəbədə sanitar qovuşaq var. Qiymət 79 min manat, Xırdalan şəhər, bir daha qeyd etdiyim kimi İrmiyan var. Əcəmi metrosuna işləyən avtobus dayanacağına 100 metr məsafədədir. Belə bir eyvan hissəsi də var. Dəyərli dostlar, ev bundan ibarətdir. Daha ətraflı məlumat üçün yuxarıda qeyd olunan nömrə ilə əlaqə saxlayın. Qiymət 79 min manat, Xırdalan şəhəri, sənəd də kupça. Sağ olun, salamat qalın.